Salam, hər birinizi xoş gördük. Biologiya 2025 tim test topusu 2-ci hissə maddələr mübadiləsi, energetik və plastik mübadilə mövzusu üzrə testimizə qaldığımız yerdən davam edirik. 222-ci testə baxaq. Glikozanın parçalanmasının oksigenli mərhələsində 2320 kJ enerji istilik şəklində ayrılmışdırsa, bu zaman sintez olunan ATF molekullarından neçə mol adenin azot əsası olacaq? Deməli, biz oksigenli reaksiyanı təbii ki, bu tapşırıqları eləmək üçün reaksiyaları əzbər bilməliyik. Oksigenli reaksiya zamanı biz bilirik ki, 36 ATF, 42 molekul su və 2600 kJ da enerji ayrılırdı. Bu ayrılan enerjinin də 1440 kJ ATF şəklində toplanırdı, 1160 kJ isə itirdi. İndi tapşırıqda bizə nə deyirdi? Deyir ki, 2320 kJ enerji istilik şəklində ayrılıb. Yəni 1160-dır bizdə də. Bunu soruşur. Amma deyir ki, ATF molekul bu zaman sintez olunan ATF molekullarında neçə mol adenin azot əsası olacaq? Gəlin biz əvvəlcə ATF-ni tapaq. Baxaq görək hələ. 1160 kJ enerji itəndə nə qədər ATF yaranırdı? Baxırıq ki, 36 ATF yaranırdı. Təbii ki, bu yazmaq üçün əvvəlcə siz reaksiyanı yazmalısınız. Mən sadəcə video uzun olmasın deyə bunları qısa şəkildə deyirəm, amma əzbərə bilinəsi bir dərsdir bu. Deməli, 1160 kJ enerji itəndə 36 ATF yaranırdısa, onda 2320 kJ enerji itəndə nə qədər ATF yaranar? X qədər. X bərabərdir və görürsünüz bundan 2 dəfə çoxdur. Yəni 2320 1160-dan 2 dəfə çoxdur. Ona görə də 76, yox 36-dan da 2 dəfə olacaq. Bu da 72. Yəni cavabı tapsaz eləyəcək 72 dənə ATF. Bir də bir ATF-nin tərkibində bilirsiniz yəqin ki, bir ATF-nin tərkibində bir dənə adenin olur. Biz neçə ATF tapmışıq? 72. Onda 72 ATF-də nə qədər adenin olar? X qədər olar. X bərabərdir 72 adenin. 223-ə baxaq. Glikozanın parçalanmasının oksigenli mərhələsində sintez olunan ATF molekullarında 72 mol adenin azotlu əsası olarsa, bu zaman neçə kJ enerji istilik şəklində ayrılar? Baxın, əvvəlki tapşırığın tərsinə olan hissəsi demək olar ki, dedik ki, bir ATF-də bir dənə adenin var. Bu da mənə deyir ki, tapşırıqda nə dedi? Deyir ki, deməli 72 mol adenin var ATF-nin tərkibində. Bir ATF-də bir adenin isə onda neçə? ATF-də 72 dənəymiş. X bərabərdir 72 buradan ATF. İndi deyir ki, özü oksigenli mərhələni bizə veribdir. Bu zaman yaranan demək ATF molekullarında 72 mol adenin azot əsası olarsa neçə kJ enerji istilik şəklində ayrılar? Bundan əvvəl yazdığımız kimi, baxın 36 ATF 42 molekul su 2600 kJ enerji ayrılırdı bizdə. Deməli, 36 mol ATF yarananda əgər reaksiyamız necə idi? Reaksiyanı yazıb sonda yazırdıq, 2600 kJ enerji. Bunun da 1440 kJ ATF şəklində toplanırdı, 1160 kJ isə itirdi. Bu da bizə deyir elə, bu zaman neçə kJ enerji istilik şəklində ayrılar? Yəni itəni soruşur. 36 dənə ATF yarananda 1160 kJ enerji istilik şəklində ayrılırdısa, onda 72 ATF-də nə qədər olar? X qədər olar. X bərabərdir. Elə buradakı baxın cavabımızı alacaq. X bərabərdir 2320-yə. 224-cü testə baxaq. Energetik mübadilənin oksigenli mərhələsində 1512 qram su əmələ gələrsə, sintez olunan ATF molekullarında neçə mol orta fosfat turşusu qalığı olacaq? Deməli, biz bilirik ki, oksigenli mərhələdə ümumiyyətlə ayrılan suyun birinci deməli, qramı tapaq. Çünki bizə suyu burada nə ilə veribdir? Qramla veribdir əmələ gələn suyu. Gəlin əvvəlcə molunu tapaq. Çünki molu ilə tapmaq bizə daha rahat olar. Demək, oksigenli mərhələdə biz bilirik ki, 36 ATF, 42 molekul su, bir də 2600 kJ da enerji ayrılırdı. 42 mol suydu. İndi bu bizdə qramla verdiyinə görə biz suyu çeviririk qrama. Yəni 42-ni vururam 18-ə. Bu da səhv xatırlamıramsa 756 qram eləməlidir. İndi baxın, 756 qram su ayrılanda nə qədər ATF yaranırdı reaksiyamızda? 36. Bu mənə nə deyirdi bəs? Deyirdi ki,
bu qədər su əmələ gəlirsə, sintez olunan ATF molekullarına neçə mol orta fosfat turşusu salınır? Birinci ATF-ni tapırıq onsuz da. Demək 756 qram su yarananda 36 ATF yaranırdısa, tapşırıqda da bizə veribdi 1512. Onda 1512 qram su əmələ gələndə nə qədər ATF olar? X qədər ATF olar. X bərabərdir buradan 72 ATF-yə. Deməli, bir ATF-nin tərkibində neçə dənə fosfat turşusu var idi? Bax, trifosfat, yəni 3 dənə fosfat. Bir ATF-də 3 fosfat turşusu varsa, onda 72 ATF-də nə qədər fosfat turşusu olar? X bərabərdir buradan 216 fosfat turşusuna. 225-ci testə baxaq. Qlikozanın parçalanmasının oksigenli mərhələsində sintez olunan ATF molekullarında 216 mol orta fosfat turşusu qalığı olarsa, bu zaman neçə qram su əmələ gəlir? Biz dedik ki, bir dənə ATF-də trifosfat, 3 dənə fosfat turşusu var. Bu da mənə deyir ki, 216 dənə fosfat turşusu var. Onda 216 dənə fosfat turşusu neçə ATF-də olar? X bərabər elədi buradan 72 ATF-yə. Deməli, 36 ATF yarananda əgər reaksiyada 42 mol su ayrılırdı, yəni 42 vur 18 qram su ayrılarsa, qramla tapıram. Bu deyir 756. Deməli, 36 ATF-də 756 qramıdırsa su, onda bax, bizdə tapdığımız bu 72 ATF yarananda nə qədər, neçə qram olar suyun miqdarı? X qədər. X də buradan bərabərdir 1512 qrama. Demək, 225-də də cavabımız oldu 1512 qram. 226-cı testə baxaq. Amin turşu radikallarının nisbi molekul kütlələrinin cəmi 972 olan polipeptid zəncirinin əmələ gəlməsinə translyasiyaya, yəni ən az neçə saniyə lazımdır? Deməli, radikalların molekul kütləsini verib bizə. Biz bilirik ki, bir dənə radikalın molekul kütləsi 54 qramdır. Daha doğrusu 54 AKF-dir. Qram da demək AKF-dir. 54-dür. Onda burada neçə dənə radikal var imiş ki, bunların da molekul kütləsi olubdur 972. Deməli, buradan X bərabər elədi. 972-ni 54-ə bölürük, düşür 18. Demək, 18 dənə radikal var. Bir amin turşuda neçə radikal var idi? Bir amin turşuda bir radikal var idi. Onda neçə amin turşuda 18 radikal olar? Çünki radikal tapmışdıq biz buradan. X bərabər elədi 18 amin turşuya. İndi bizə deyirdi ki, ən azı neçə saniyə lazımdır? Bir amin turşunun sintezinə bilirik ki, 5-də 1, 6-da 1 saniyə lazımdır. İndi mən buradan 6-da 1 ilə götürürəm. 18 amin turşuya nə qədər olar? X qədər. X bərabər oldu 3 saniyəyə. Baxın, ən az olmağını da hardan bilərik? İstəsəz, yəni əgər sizə qaranlıq qalsa ki, azlığını, çoxluğunu, yəni saniyə olaraq minimum, maksimum tapa bilməsəz, belə də yaza bilərsiniz. 5-də 1 ilə tapıb, 6-da 1 ilə də sonra taparsınız. O ikisini müqayisə edərsiniz. Hansının saniyəsi azdırsa, demək, ən azı o boyutda saniyə lazımdır. 227-yə baxaq. Amin turşuları radikallarının nisbi molekul kütlələrinin cəmi 1396 olan polipeptid zəncirin əmələ gəlməsinə, yəni translyasiyaya ən çox neçə saniyə vaxt lazımdır? Demək, biz dedik ki, amin turşuda bir dənə radikal olur və bir radikalın da molekul kütləsi 54-dür. Əgər bir radikalın molekul kütləsi 54-dürsə, bu bizə deyib ki, 1396-dır radikalın. Onda deməli, neçə radikalın molekul kütləsi 1396 olar? X buradan bərabərdir 24, deməli, radikalı. İndi baxaq. Deyir ki, bir amin turşuda bir radikal var. Neçə amin turşuymuş ki, bunda radikalların sayı olub 24. X bərabər eləyir, elə burada da 24 amin turşuya. İndi bizə nə deyirdi? Ən çox neçə saniyə vaxt lazımdır? Deməli, bir amin turşunun zəncirə birləşməyi 5-də 1 saniyə çəkirdisə, maksimum dediyinə görə 5-də 1 ilə götürürəm. Onda 24 dənə amin turşunun birləşərkən neçə saniyə çəkər? X. X də buradan bərabər eləyir 4,8 saniyəyə. 228-ə baxaq. Deyib, bitkinin fotosintez prosesi zamanı 10 saat müddətində əmələ gətirdiyi üzüm maddənin malik olduğu enerji 12672 kilojouldur. Bu bitkinin fotosintez edici yarpaq sahəsini tapın. Deməli, bizə enerjinin miqdarını verib, əmələ gələn üzüm maddədə olan enerjinin miqdarı. Biz bilirik ki, 1 qram karbohidrat parçalananda 17,6 kilojoul enerji ayrılır.
Onda neçə qram karbohidrat parçalanıbdır ki, burada 12.672 kilojoule enerji ayrılıbdır. X buradan bərabər eləyir 12.672-ni bölürük 17.6-ya. Bu da eləyir təqribən 720. 720 qram. Demək bizə nəyi veribdir? T-yi verib 10 saat. M-i tapdım 720 qram. Yarpağın sahəsini soruşur. S bərabərdir sual işarəsinə. M bərabərdir ST düsturundan. S bərabərdir nəyə burada? M bölünsün T-yə. 720-ni də bölsəm 10-a düşər buradan 72 metr kvadrat. 229-a baxaq. Fərz edək ki, alimlər DNT-si yalnız 2 cür nukleotiddən təşkil olunmuş canlı orqanizm kəşf etmişlər. Bu orqanizmdə zula sintezi zamanı hər bir amin turşu 6 nukleotidlə kodlaşdırılırsa, onda amin turşuları kodlaşdıran cəmi neçə müxtəlif birləşmə ola bilər. Deməli, biz bilirik ki, baxın, 4 üstü 3 var idi. Bu 4 nə idi? Bu 4 nukleotidlərin sayı idi. 3 isə tripletlər, yəni deyirdik ki, bu 4 dənə nukleotid 3-3 birləşərək əmələ gətirirdilər, deməli, amin turşuları, yəni kod tripletlərini əmələ gətirirdilər. Bu bizə nə deyir? Bu da deyir ki, deməli, fərz edək ki, məsələn üçün, 2 cür nukleotiddən təşkil olunub DNT. Demək, indi nə edəcəyik burada? Yazacaq, baxın, 2 üstü 2 nukleotiddən deyir təşkil olunubdur. Bizdə 4-dür axı, bizdə burada yazıq 2 nukleotiddən təşkil olunubdur və hər bir amin turşu neçə nukleotidlə kodlaşdırılıbdır? 6. Bizdə neçəsi ilə kodlaşdırılmışdı? 3 ilə. Bunun üstünə 6 yazacağım. 2 üstü 6 da elə bərabər eləyir 64-ə. 230-a baxaq. Fərz edək ki, alimlər DNT-si yalnız 3 cür nukleotiddən təşkil olunmuş canlı orqanizm kəşf etmişlər. Bu orqanizmdə zula sintezi zamanı hər bir amin turşu 4 nukleotidlə kodlaşdırılsa, onda amin turşuları kodlaşdıran cəmi neçə müxtəlif birləşmə olar. Baxaq, deyir ki, yalnız 3 cür nukleotiddən təşkil olunubdur DNT-si. Yəni, bu 4-ün yerində biz neçə yazacağıq? 3. Bunlar da neçə birləşirlər? Bunlar da 4-4 birləşirlər. Yəni 3 dənə nukleotiddir, amma say olaraq 4-4 birləşəndə bir dənə amin turşu və yaxud da bir dənə kod triplet əmələ gətirirlər. Ona görə də bunları yerinə yazanda olur 3 üstü 4. 3 üstü 4 də bərabərdir 81-ə. 231-ə baxaq. Glikoliz prosesində alınan suyun kütləsi 72 qram olmuşdur. Bu zaman isti şəklində ayrılan enerjinin miqdarı ATF-nin sintezinə sərf olunan enerjidən nə qədər çox olar. Deməli, glikoliz dediyinə görə oksigensiz mərhələni nəzərdə tutur. Oksigensiz mərhələdə bilirsiniz ki, 2 ATF, 2 molekul su, bir də 200 kilojoule enerji ayrılırdı. Bu 200 kilojoule enerjinin 120 kilojoule itirdi, 80 kilojoule isə ATF şəklində toplanırdı. Demək, bizə nə deyirdi indi? Bizə də deyir ki, ayrılan suyun kütləsi 72 qramdır. İndi baxaq, bizdə ayrılan su nə qədərdir? Suyun ümumi kütləsini bilirsiniz ki, 18 qramdır. Bizdə də reaksiyanın sonunda 2 mol su ayrılır. 2-ni vururam 18-ə, tapıram ki, ayrılan su neçə qrammış. Baxdım ki, 2 vur 18 elə də 36 qram. Deməli, sonda 36 qram su ayrılanda bizdə nə qədər enerji itdi? 120 kilojoule itdi. Bu da mənə deyir ki, 72 qram alınan suyun kütləsidir. Onda 72 qram su olsa nə qədər enerji itər? X qram itər. X buradan bərabərdir. Bunun 2 dəfə çoxudur. 240. Bu itəndir. Bax, itən. İndi baxaq, sonra nəyə soruşur? Deyir ki, ATF sintezinə sərf olunan enerji. İndi bir də təzədən yazaq. Əgər 36 qram su yarananda neçə kilojoule toplandı? 80 kilojoule enerji ATF şəklində toplanırdısa, onda 72 qram enerji, daha doğrusu 72 qram su yarananda nə qədər enerji ehtiyat halında toplanar? X qədər. X də buradan bərabər eləyir 160. Bizə bu ikisinin fərqini deyir. Ona görə də nə edirik? 240-dan çıxırıq 160-ı ki, bu ikisi arasında fərq nəyə bərabərdir? Bu da bərabər eləyir 80-ə. 232-yə baxaq. Deyir, glikoliz prosesində deməli 360 qram
qlikoza parçalanmışdır. Bu zaman istilik şəklində ayrılan enerjinin miqdarı ATF-nin sintezinə sərf olunan enerjidən nə qədər çoxdur? Bundan əvvəlki kimidir, amma bunun sadə başqa formada bir dənə də yolunu deyəcəm. Hansı sizə rahatdırsa, 231 kimi rahatdırsa o formada yazarsınız. 32 dediyim necə rahatdırsa, yəni 32-də kimi olsa elə yazarsınız. Kimə necə rahatdırsa o üsuldan istifadə eləsin. Qlikoliz prosesində biz dedik ki, 180 qram qlikoza parçalanırdı. Və 180 qram qlikoza parçalananda sonda 200 kilojoule enerji ayrılırdı. Bu enerjinin 120 kilojoulu itirdi, 80 kilojoulu isə toplanırdı. Bu enerjilərin fərqi nəyə bərabərdir? Bax, 180 qram qlikoza yarananda. Yəni 120-dən çıxaram 80-in, baxaram ki, bunlar arasındakı fərq nə qədərdir? 40 kilojoule. Deməli, belə də yaza bilərəm. 180 qram qlikoza yarananda əgər alınan və istilik şəklində ayrılan və toplanan ATF-nin, yəni ATF enerjisinin miqdarının fərqi 40-a bərabərdirsə, onda 360 qram qlikoza parçalananda, reaksiya girəndə nə qədər olar bu fərq? X qədər olar. X bərabər olar. Burada da 80 kilojoule. 230-ə baxaq. Müəyyən miqdar qlikozanın parçalanması nəticəsində oksigenli mərhələdə əmələ gələn və qlikoliz mərhələsində əmələ gələn maddələrin miqdarı verilibdir. Deməli, burada nə deyir? ATF molekullarının sayı. Oksigenli mərhələdə, bura yazaq oksigenli. Oksigenli mərhələdə yaranan ATF-nin sayı nə qədər idi? ATF-nin sayı biz bilirik ki, sonda 36 idi. Bəs oksigenli mərhələdəki su molekullarının sayı nə qədər idi? Suyu da burada x-lə göstərdiyinə görə x yazıram. X də bərabər oldu 42-yə. İndi keçək oksigensiz. Çünki ikinci tərəfdə görürsünüz yazıb qlikoliz mərhələsində əmələ gələn. Buradan yazıram oksigensiz. Oksigensiz, yəni qlikoliz. Aha. Bu zaman ATF molekulu nə qədər idi? B ilə göstərdiyinə görə deyirəm ki, B bərabərdir 2. Bəs su molekullarının sayı nə qədər idi? Yəni Y. Y-də yenə də ayrılan oksigensiz mərhələdəki suyun miqdarı 2-yə bərabərdir. İndi bu mənə deyir ki, A çıxaq B bərabər 136 olarsa, X çıx Y-in fərqini hesablayın. Biz hələ özümüzdə o tapşırıqda verilən baxmırıq. Özümüzdə olanda bir dənə tapaq. Baxaq görək A çıxaq B-nin fərqi nəyə bərabərdir? A çıxaq B bərabərdir 36 çıxaq 2. Bərabər elədi 34. Onda x çıxaq y-in fərqi nə qədər olar? Hələ testdə baxmırıq. Sadəcə olaraq öz bildiklərimizi yazırıq. Yəni dərsimizə uyğun şəkildə burada yazırıq. X çıxaq y-in də fərqi 42 çıxaq 2, o da bərabər eləyir 40. İndi baxın, bu bizə deyir ki, A çıxaq B 136 olsa, X çıxaq Y fərqini hesablayın. Mən baxıram ki, öz bildiyimizdə A çıxaq B-nin fərqi 34 olanda, X çıxaq Y-in fərqi neçədir? 40. Bu da mənə deyir ki, A çıxaq B-nin fərqi 136 olsun. Onda deyir X, Y fərqini tapanda necə olar? A çıxaq Y-də mənə 136 verib. Demək, bizdə A çıxaq B 34 olanda X çıxaq Y 40 idisə, bunun verdiyində də, yəni 136 olanda A çıxaq B, onda X çıxaq Y nə qədər olar? X də buradan bərabər eləyər. Deməli, 160-a bərabər olar. 234-cü testə baxaq. Yarpaqların deyir ümumi sahəsi 3 metr kvadrat olan bitkinin gün ərzində fotosintez prosesində udduğu karbon qazının və buraxdığı oksigen kütlələrinin zamandan asılıq qrafiki verilmişdir. X 14,4 qram olarsa günün uzunluğunu tapın. X-ə baxırıq. X haradır? Ayrılan oksigenlə karbon qazının fərqini göstərib burada. Çünki testdə də özü deyir. Bax, buraxdığı oksigen kütlələrinin zamandan asılıq qrafikidir. Yəni oksigenlə karbon qazının kütlələri arasındakı fərq X-ə bərabərdir. Əvvəlcə bunu yazmamışdan əvvəl gəlin biz deməli fotosintezin reaksiyasını yazaq. C6H12O6 üzərinə gəlirəm, bir də oksigen reaksiyamızı tez düzəldək. Aha. Deməli, burada qramla dediyinə görə mən də qramla tapıram. Karbon qazının molekul kütləsi 44-dür. Mol olaraq da 6 moldur. Deməli, 6-nı vuraram 44-ə. Bu bərabər eləyər neçəyə? 264-ə. Bir də oksigeni taparam. Oksigen 32-dir, bilirsiniz, O2. Qarşısında da 6 var. Ona görə 6-nı vururam 32-yə. Bu da bərabər eləyər 192 qram. İndi bu ikisinin fərqini tapıram. Çünki mənə deyibdir ki, burada bunların kütlələri arasındakı qrafik verib. Yəni fərqlərini tapıb yazıblar. Ona görə də 264-dən çıxıram 192-sini. Burada fərq olaraq qalır neçə? 72 qram.
Deməli 72 qram olanda indi mənə deyir ki, fərqin verib, deyir ki, bu zaman kütlənin zaman asılı qrafiklə günün uzunluğunu tapın. Günün uzunluğu bircə dənə də sahəni verib mənə, yəni zaman da yoxdur. Demək biz nə edəcəyik? 72 qramdır. Zamanı soruşur, onsuz da kütləmiz yoxdur daha doğrusu. 72 qram oldu. İndi baxın, əgər bu ikisinin arasında fərq 72 qram olanda sonda yaranan qlikozanın kütləsi 180 qramıdırsa, onda bunlar arasındakı fərq mənə verdiyi, yəni 14,4 qram olanda nə qədər qlikoza yaranmış olar? X qədər. X buradan bərabər eləyir 36 qram qlikozaya. Demək, M-imi tapdım. M bərabər